Təxminən 100 nəfərdən ibarət qrup 5 həftədir ki, bu ərazidə aksiya keçirirlər. Am İsrail Xay! Aksiyanın təşkilatçılarından olan Raşel Tuitu Qəzza zolağına göndərilən yardımın 70%-nin Həmasa getdiğini iddia edir. This cannot continue. The Israeli population say no more. We have İsrail xalqı deyir ki, bəsdir. Bugün burada Qəzzada döyüşən hərbçilərin və orada girovluqda olan insanların ailələri var. Onlara ərzaq və xüsusən də müharibəni davam etdirmək üçün yanacaq göndərə bilmərik. İsrail xalqı bu yardımın olmasını istəyir, amma bu yardımlar Həmasın əlinə keçməsin. Qəzzada quru əməliyyatında yaralanan əsgərin anası Şeril Singer də humanitar yardım və ləvazimatların Həmasa göndərilməsinin qarşısını almaq istəyir. I'm here to protest the delivery of Burada tənqid edilməli olan Həmasdır. Həmas onları əsir saxlayır. Həmas o insanları idarə edir. Biz orada yardımları idarə edə bilmirik. Yardım göndəririk, Həmas döyüşçülərinə gedir. Buna biz yox, onlar cavab deyildi. Biz Həmasa deyil, Fələstinlilərə kömək etməyə çalışırıq. Qəzzada yaşayan Fələstinli olsaydınız, nə hiss edərdiniz? Sualına isə əsgər anası belə cavab verib. Onlara yazığım gəlir. Sadəcə yazığım gəlir. Çox dəhşətli vəziyyətdədirlər. Bunun birinci günahkarı Həmasdır. Heç kim Qəzza sakinlərinə kömək etmir. Misir niyə sərhəd qapılarını açıb onları içəri buraxmır? Bu arada Fələstin lideri Mahmud Abbas Həmas hərəkatını Qəzzada atəşkəsin elan olunması üçün vaxt itirmədən İsraillə razılığa gəlməyə çağırıb. Abbas Fələstinləri ağır nəticələri olan daha bir fəlakətdən xilas etmək üçün Həması tez bir vaxtda girov və məhbuslarla bağlı sövdələşməni tamamlamağa səsləyib. O, Fələstinlilərin hazırda üzləşdiyi vəziyyətin 1948-ci ildəki nəqba qədər təhlükəli olduğuna diqqət çəkib. Həmin vaxt İsrail dövlətinin yaradılması ilə qədər 760 mindən çox Fələstinli yaşadığı yerləri tərk etməli olmuşdu. Mahmud Abbasın rəhbərliyi etdiyi Fələstin icması Həmas ilə İsrail arasındakı danışıqlarda iştirak etmir. Ötən gün Qahirədə start götürən Qəzzada atəşkəsin əldə olunması ilə bağlı müzakirələr nəticəsiz yekunlaşsa da, Misir, Qətər, İsrail və Amerika Birləşmiş Ştatlarının iştirak etdiyi dörd tərəfli danışıqların 3 gün uzadılmasına qərar verilib. Xəzər Əbdüləliyev, İlkin Əli, ASTV Xəbər.